Mayın 19-da İbrahim Rəisi və başqalarına daşıyan helikopterin qəzaya uğramasından sonra Cangüdənin sağ olduğunu sübut edən fotosu yayılıb. Səs TV xəbər verir ki, o, Məşəddə İmam Rızanın ziyarətgahında iştirak etdiyi yas mərasimində görüntülənib. Bundan əvvəl adı və şəkli helikopter qəzasında həlak olan 9 nəfərin siyahısına salınan İbrahim Rəisinin Cangüdəni Sepahın Əl-Məhdi xüsusi qüvvələrinin zabiti Cavad Mehrabidir. Qeyd edək ki, qəzaya uğrayan helikopterlə bağlı yayılan və uzaqdan çəkilmiş ilk video və fotolarda qəza yerində bir şəxsin olduğu görünürdü.